Hakimiyyət əlbəttə çalışır ki, bu kampaniyanın sonunda Əliyevin qalib gəldiyini daha arxain şəkildə, daha inamlı propaganda materialı kimi istifadə eləsin. Baxmayaraq ki, bütün davranışlarıyla da, həm də onu da göstərirlər ki, onların ictimai etimada elə də ehtiyacları yox kimidir. Bu zəmində maraqlı bir ştrix var. Bir çox tanınmış mədəniyyət, incəsənət xadimləri bugünlərdə İlham Əliyevə dəstək bəyanatları verir. Bu bəyanatlara münasibətiniz nədir, Əli bəy? Bu bəyanatlar elektorata necə təsir edir sizcə? Qənimət bəy, mən hələ heç kimə rast gəlməmişəm ki, Azərbaycanda desin ki, dünənə qədər mən İlham Əliyevin siyasətini bəyənmirdim. Amma filan kəs onu dəstəkləyəndən sonra, yəni sizin o nəzərdə tutduğunuz mədəniyyət, incəsənət xadimləri onu dəstəkləyəndən sonra mən fikrimi dəyişdim. Mən beləsinə rast gəlməmişəm. Bəlkə siz rast gəlmişsiniz, bəlkə bizim izləyicilərimiz rast gəlib, onlar varsa belələri desinlər. Mənim müşahidəmə görə, tam əksinə, deməli, artıq İlham Əliyevin o imici o qədər pisləşib ki, xalqın mütləq əksəriyyətinin gözündə. Əlbəttə ki, ondan asılı olan təbəqədən söhbət getmir. Büdcə təşkilatlarında işləyən, zoran yapa yazılmış, hüquq mühafizə orqanlarında olan, belə deyə dolanışığı hökumətdən çıxan, yaxud da onların ailə üzvləri bu kontingentdən söhbət getmir. Əlbəttə ki, Azərbaycanda belə bir kontingent var ki, onlar hökumətin hesabına yaxşı yaşayırlar. Deməli, o kontingent istisnadır. Amma bütövlükdə Azərbaycan cəmiyyətində Azərbaycan hakimiyyətinin obrazı artıq formalaşır. Yəni, İlham Əliyev Azərbaycan siyasətində yeni adam deyil. Əgər bu söhbətlər, bu müzakirələr 2003, 2004, 2005-ci ildə getsəydi, kiminsə fikrinə təsirdən gedə bilərdi. Amma artıq 20 ildir bir adam hakimiyyətdədir. Yəni, onun Azərbaycana nə verə biləcəyi də, nə ala biləcəyi də hamıya məlumdur. O cümlədən Azərbaycanda kimsə də belə bir ümid yoxdur ki, İlham Əliyev Azərbaycanda real olaraq, məsələn, korrupsiya ilə və monopoliya ilə mübarizə aparıb bunun qarşısını ala bilər. Kimin sağına gəlir mi bu? Piramidanın başında özü durur. Necə bunu eləyəcək bu? Mümkün deyil, eləmi? Yaxşı, kimsə düşünə bilərmi ki, həqiqətən də, məsələn, kadr siyasətində indiyə qədər həyata keçirilən, demək, indi axır vaxtlara qədər başqa bir meyar idi. Oliqarxlar keçmişdən qalmış, formalaşmış, deməli, Heydər Əliyev komandasının nümayəndələri, indi isə bütün kadrlar seçilir əsasən Paşa Holdingin çevrəsindən. Məsələn, siz təsəvvür edirsinizmi ki, insanlar Azərbaycanda, hökumətdə məhz ona görə seçilsin ki, onlar qabiliyyətinə görə seçilsinlər. Onlar hansısa hökumətə, indiki tək adam hakimiyyətinə biyyət elədiklərinə görə yox, qabiliyyətlərinə görə seçilsinlər. Bunu da heç kim gözləmir, eləmi? Azərbaycanda artıq kimsənin o ümidi də yoxdur ki, İlham Əliyev istəyər ki, bu ölkədə doğrudan da müstəqil və peşəkar məhkəmə formalaşsın. Bəs bu siyasi sifariş kimi yerinə yetirəcək? Bütün il ərzində məhkəmələr siyasi sifariş yerinə yetirir. Bu siyasi sifarişi verənlər kimlərdir ki? Həqiqətən gerçək məhkəmə olsa bu sifariş yerinə yetirilərmi? Kimin təsəvvürü var ki, kim buna inanar ki, İlham Əliyev doğrudan da hüquq mühafizə orqanlarını o konstitusion rejimə qaytaracaq, işgəncənin qabağını alacaq, deməli, zorakılığın qarşısını alacaq. Biz hamımızın gözünün qabağında, hətta polis özü biraz çəkilmişdi yeri bu söhbətdə baş verənlərə görə ki, araşdırarıq bu baş verənləri. Orada ən ləyaqətli davranan polis oldu demədi mi İlham Əliyev? Yəni, ona görə də indi artıq onun obrazını, tutaq ki, hansısa yazıçının, hansısa müğənninin, hansısa bəstəkarın, aktyorun, hansısa dəstək bəyanatı, o daşlaşmış obrazı dəyişə bilməz. Azərbaycanda görün, 20 il ərzində neçə seçki keçirilib. Bütün bu seçki saxtakarlığı İlham Əliyevin iradəsindən kənarda keçirilib. Bunların hamısını Məzahir Pənahov edib, öz başına eləyib. İlham Əliyevin xəbəri olmayıb. Yaxşı, bu qədər böyük seçki saxtakarlığı gedibsə, bu 20 ildə bunun hakimiyyətinin zamanında, ölkədən bu qədər pullar oğurlanıb, daşınıb, offşorlara yığılıbsa, 100 milyard dollara yaxın puldan söhbət gedir. Ölkənin, regionların inkişafı ad altında 100 milyard dollardan artıq vəsait xərclənib və bugün dövlətin vergilərin, toplanan vergilərində həmin regionların faizi 5-6 faiz isə cəmisi. Təsəvvür edin, 100 milyard dollardan artıq regionların inkişafı ad altında bəhanəsi ilə regionlara pul xərclənib.
Güya kənd təsərrüfatı inkişaf eləyəcəkdi, infrastruktur inkişaf eləyəcəkdi, güya iqtisadiyyat qurulacaqdı. Deməli, bunlar hamısı mənimsənilib, israf edilib. Böyük bir hissəsi mənimsənilib, israf edildiyinə görə bu gündə ölkənin regionlarında heç bir real iqtisadiyyat yoxdur. Bütün bunların hamısı İlham Əliyev rəhbərliyi elədiyi dövrdə olmuyor mu? Bütün bunların hamısı, o cümlədən Azərbaycan tarixinin saxtalaşdırılması, Azərbaycanda siyasi sistemin dağıdılması, Azərbaycanda mətbuatın məhv edilməsi, bütün bunların hamısı İlham Əliyevin rəhbərliyi ilə olmuyor mu? Hansısa bir artist, aktyor, müğənni durub deyəndə ki, mən İlham Əliyevə səs verəcəm, bu həqiqət dəyişəcək, kim bunu təsəvvür eləyə bilər? Ona görə də açıq deyək ki, birinci mən bunu vurgulamaq istəyirəm ki, o bəyanatların heç bir elektoral gücü yoxdur. İkincisi, onu izah etmək istəyirəm ki, bu bəyanatlar nəyə görə meydana gəlir? Bilirsiniz, bu haqqında danışdığımız adamlar avtoritarizm şəraitində dövlətdən çox asılı olurlar. Baxın, bizim danışdığımız adamlar, bu adamların yer gəlmişən əksəriyyəti, o populyarlığı da Sovet dövründən qazanıblar və onların sənətləri, peşələri birbaşa televiziya ilə bağlıdır. Azərbaycanda müstəqil televiziya məkanı yoxdur. Televiziyaların hamısı hardadır? Hökumətin əlində. Yaxşı, bir müğənni, bir tutaq ki, mədəniyyət incəsənət xadimi, dəstəkar misal üçün, bir aktyor televiziyalardan təcrid edilsə, onun fəaliyyəti mümkün ola bilərmi? Yəni, hansısa bir mədəniyyət xadimini, bu saat incəsənət xadimini televiziyalardan, dövlətin rəsmi nəzarət elədiyi kütləvi informasiya vasitələrindən təcrid elə, onun bütün fəaliyyəti yox olacaq. Ona görə də mən bunu, bilirsiniz, qətiyyən haqq qazandırmaq istəmirəm bu adamlara. Amma istəyirəm ki, biz özümüz üçün başa düşək ki, hökumət çox namərdcəsinə onları sıxır. Bilirsiniz, o adamlar ki, bəziləri 10 il, 15 il, 20 il müxalif olublar bu hökumətə qarşı, amma biz hamımız təəssüflənirik də, biraz da yaşlaşandan sonra mövqelərini dəyişirlər. Buna təəssüflənmək lazımdır, amma qəzəblənmək lazımdır hökumətə. O adamları sıxır, sıxır, sıxır o həddə qədər ki, onlar artıq görürlər ki, belə mümkün deyil, belə davam gətirə bilmirlər. Mən bu yaxınlarda müsahibələrin birində dedim ki, Azərbaycanda elə bir vəziyyət yaranıb ki, Azərbaycan müxalifəti yalnız idealizmə söykənir artıq. Bizim artıq o pragmatik baxımdan siyasət cazibədarlığını itirib. Sən siyasətə gəlirsən, yeni bir real bir müxalifət partiyası yaradırsan, dərhal həbslər başlayır, işdən çıxarmalar başlayır. Baxın, yeri gəlmişəm, lap təzə bir nümunə deyim mən. Bizim partiyamızın Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri Murad Sultan, hüquqşünası vaxtı ilə müxtəlif özəl şirkətlərdə menecer olub, bacarıqlı bir adamdır, könüllü şəkildə Qarabağ savaşında gedib iştirak eləyib. Hüquqşünas olmasına rəğmən, böyük bir keçmiş təcrübəsi olmasına baxmayaraq, onu hökumət hər yerdən sıxışdırıb, heç yerdə iş verməyiblər, gedib bir yerdə mühafizəçi işləyibdir. Qurultayda gözəl bir çıxış elədi. Gedib onu araşdırdılar, axtardılar, tapdılar, onu işə götürən adamlara təzyiq edib, onu işdən çıxardırdılar. Baxın, indi bu Murad Sultan axıra qalmış bir neçə nəfərdən biridir. Bizdə ümumiyyətlə işləyən demək olar ki, qalmır. O cümlədən yeni siyasətə qoşulan adamlara da bu şəkildə davranırlar. Baxın, nə demək istəyirəm? Ölkədə ancaq idealizm hesabına, yəni ideallara, prinsiplərə sədaqət göstərən insanlar ayaqda qala bilir. Bugün kimdir təslim olmayan? Bu günləri, məsələn, vaxt vardı ki, mən də indi bilirsiniz ki, vaxtı ilə bir müddət jurnalist olmuşam. Təzə başlayanlardan olmuşam. Özü də prokurorluqdakı işdən imtina edib jurnalistikanı seçmişəm. Jurnalistika gözəl peşədir və mən xatırlayıram ki, Azərbaycanda bir neçə min jurnalist olan dövrlər vardı ki, onlar doğrudan da peşələrini sevərək və qazanaraq, oradan həm də pul qazanıb işləyirdilər. İndi baxın, Azərbaycanda azad, müstəqil jurnalist olmaq nə deməkdir? Hər gün həbs olunmaq təhlükəsi deməkdir də. Hər gün sən həbs oluna bilərsən. Ümumiyyətlə, bugün bu hökumətə tabi olmayan, fərqi yoxdur. Müxalifətçi, vətəndaş cəmiyyəti nümayəndəsi, mətbuat nümayəndəsi, hökumətin ram eləyə bilmədiyi bu adamlar, hökumətin istədiyini deməyən bu adamların hər biri inanın ki, bilmirlər ki, sabahları onlar deməli həbs olunacaqlar yoxsa yox. Bu həyatı hamı seçə bilməz, əziz həmvətənlər, onu demək istəyirəm mən. Yalnız idealist insanlar bu represiyanın qarşısında diş duruşunu saxlayır. Baxın, mən demək olar ki, 40 yaşından rəsmi qaydada, hesablasaq rəsmi qaydada dövlət işi ilə artıq məşğul deyiləm. 28 yaşında dövlət katibi olmuşam,
Sonra 30-40 yaşlarım arasında milletvekili olmuşam. Ondan sonra milletvekili seçilmişəm, hər dəfə ləğv eləyib, Avropa Məhkəməsi təsdiq eləyib mənim hüququmu. Yaxşı, 18 ildir mənim pasportum da yoxdur, 3 ildir internetim də yoxdur, evdən bayıra çıxmağıma fikir şərait də yoxdur. Heç bir istirahat da bilmirəm, məzuniyyət də bilmirəm. Nə qədər adam var belə həyatı yaşamağa hazır olan? Ona görə də biz başa düşməliyik ki, bəli, bugün o tanıdığımız adamlar, hörmətlə yanaşdığımız uzun zaman sənətini adamlar, o real olmayan, əslində onun özünü də incidən, o bəyanatları verəndə biz məyus oluruq. Haqlıyıq, məyus olmalıyıq, mən də məyus oluram. Amma bizim hiddətimiz bütün Azərbaycanın, o mədəniyyət incəsənət xadimlərinin hamısını o itaatkarlığa sövq eləyən, sındırmağa çalışan, onların mövqeylərini dəyişməyə məcbur eləyən həmin bu zorakı hakimiyyət olmalıdır. Məhz bu zorakı hakimiyyət ona gətirib çıxarıb ki, bütün mədəniyyət və incəsənət xadimlərinin qarşısında, hətta elm adamlarının qarşısında, hətta ali məktəb müəllimlərinin qarşısında belə bir tələb var ki, ya hökumətin siyasətinə şərik olmalısan, ya da işsiz qalacaqsan, özünü ifadə edə bilməyəcəksən. Ona görə də mən istəyirəm ki, biz məsələnin bu tərəfinə baxaq. Bu, o həmin o 3-5 nəfər məşhur adamın əslində öz iradəsinin ziddinə olaraq, niyə öz iradəsinin ziddinə olaraq deyirəm? Çünki bu 70-80 yaşında adam 5 il, 10 il bundan qabaq həqiqətin harada olduğunu bilmirdi. Ancaq 80 yaşına çatandan sonra həqiqəti dərk elədi. Deməli ki, bu adamlar məcbur olublar, əziz sənbətənlər. Məcbur olublar, bəli, onları buna məcbur eləyən rejim var. O məcbur eləyən rejim, bilirsiniz nələr elətdirirlər? Qadamların qarşısına seçim qoyurlar. Ya, deməli, bunlar hələ yaxşıdır da bizim bu tanınmış mədəniyyət və incəsənət xadimlərinin o boyda deyil qarşı üzərindəki təzyiqlər. Amma məhkəmələrə çəkilən bizim o əqidə dostlarımız, bizim mübarizə yoldaşlarımız, bilirsiniz nələr danışırlar məhkəmələrdə? Onların qarşısına belə bir alternativ qoyurlar. Ya narkotika, ya silah, ya filan cinayət işi, boynuna almalısan. Sən də seçirsən, sənin seçimin nədən ibarətdir? Sənə 3 cinayət təklif olunur ki, bunlardan birini götür üzərinə. Sən də seçirsən, hansını daha az rüsvayçı bilirsənsə, hansının sanksiyasını biraz az bilirsənsə, onu götürürlər insanlar boyunlarına. Yəni, nəyin ki, sevmədiyi adamı sevirəm dedizdirirlər bunlar. Hətta cinayət törətməyən adamlara mən cinayətkaram dedizdirir bunlar. Ona görə də biz bilməliyik ki, Azərbaycan hakimiyyəti nələrlə məşğul olur. Yeri gəlmişkən, Qənimət bəy, sizin bu sual mənə imkan verir ki, bir məsələyə də toxunum. Bizim xalq cəbhəsinin bu günlərdə, qurultayda qəbul etdiyi proqramda mənim çox önəm verdiyim bir maddə var. O maddədə biz yazmışıq ki, biz Azərbaycanda inşallah xalqın dəstəyi ilə bir gün iqtidar olanda bu prezident təqaüdlərini ləğv eləyəcəyik. Yox, təqaüdün özü ləğv olunmayacaq. Amma o artıq prezident təqaüdü adlanmayacaq. Bəsdir bu adamlara bu minnəti qoymaq. Təqaüd kimə verilir? Bunu haqq eləyən adamlara. Tax ki, məsələn, şəhid ailəsi deyil. Ona verilir də təqaüd. Azərbaycan mədəniyyətinin, incəsənətinin qarşısında, ədəbiyyatının qarşısında böyük xidmətləri var. Təqaüd düşür. Düşür, əlbəttə ki, düşür. O cümlədən qazilərimizə bizim təqaüd düşürmü? Düşür. Bu Çernobıl əlləri var. Müxtəlif adamlar var da o prezident təqaüdünü. 300 minə yaxın adam. 300 min adama nəyə görə prezident təqaüdü verilməlidir? Əziz həmvətənlər, bu bilirsiniz nədir? Bu insanlara minnət qoymaq, asılı eləmək, onun üzərinə öhdəlik qoymaq təşəbbüsüdür. Ona görə də biz proqramımıza bunu salmışıq. Yəni özümüzə bunu öhdəlik götürmüşük ki, Azərbaycanda prezident təqaüdü olmayacaq. Sən təqaüdü olacaqsan ona görə ki, sən buna haqq edirsən. Bunu sənə hökumət, dövlət başçısı, nə bilim, baş nazir sənə əta eləmir. Sən bunu Azərbaycanın, misal üçün, ədəbiyyatında, incəsənətində, mədəniyyətindəki xidmətlərinə görə haqq edirsən və heç kimlə minnətdə olmadan, durub kimisə tərifləmək məcburiyyətində olmadan sən deməli həmin o təqaüdü alacaqsan. Yaxud sən övladını itirmisən Azərbaycanın ərazi bütövlüyü uğrunda mübarizədə. Yaxud sən qazisən, sağlamlığını itirmisən. Burada kimdir prezident sənə minnət qoysun ki, mən sənə təqaüd verirəm, yoxsa vermirəm? Sənə bunu dövlət verməlidir. O dövlətdən ötürü ki, sən övladını qurban vermisən, o dövlətdən ötürü ki, sən sağlamlığını qurban vermisən, o dövlət də heç bir minnətsiz sənin təqaüdünü yüksək səviyyədə təmin eləməlidir və təqaüd olan alan adamlar heç kimdən minnətli olmamalıdır, heç kimə borclu olmamalıdır. Bunu da nəyə görə xatırlatdım? Ona görə ki, bugün bütün sosial, iqtisadi imkanların, imtiyazların hamısının hökumətin əlində cəmləşdiyi bir məqamda Azərbaycanın
belə deyək, yaradıcı ziyalıları üçün çox çətin bir seçim qoyublar. Demək olar ki, onların hamısını məcbur edirlər ki, hökumətin istədiyi davranışı göstərsinlər ki, onlara yaşamaq imkanı tanınsın. Onlar faktiki aclıqla təhdid edilirlər. Azərbaycan əhalisinin böyük bir hissəsi aclıqla təhdid edilir. Mən əminəm, mənə bu barədə açıq məlumatlar da verirlər. O 800 neçə minə çatdırıblar yap üzvlərinin sayını. Onların mütləq əksəriyyəti heç o partiyanın heç bir ideyasını bəyənmir. Onların mütləq əksəriyyəti siyasətdən kənar adamlardır. Məcbur edirlər ki, sən burada işləyirsən, elə bir şey bu nazirlik, bu dövlət idarəsi bunların şəxsi mülkiyyətidir. Sən burada işləyirsən və işləmək istəyirsənsə yapa üzv olmalısan. Görürsünüz, hamını məcbur edirlər. Ona görə də sən vətəndaş. Bilməliyik ki, bizim Azərbaycan müxalifətinin, vətəndaş cəmiyyətinin, azad medianın, Azərbaycanı demokratiyaya aparmaq uğrunda mübarizəsi təkcə ədaləti, o ləyaqətli həyatı bizlər üçün şamil eləmək uğrunda deyilib. Biz istəyirik ki, hətta bugün bizi istəməyən, hətta bugün bizi sevməyən, hökumətin boyunduruğunu rahatlıqla qəbul edən insanları da biz bu boyunduruqdan xilas eləmək istəyirik. Baxın, biz ona nail olmaq istəyirik ki, artıq heç kim bu ölkədə dövlətin resurslarının hesabına başqalarına minnət qoymasın. Artıq bu ölkədə heç kim vəzifəsindən istifadə edib insanları iradəsinə zidd davranışa məcbur eləyə bilməsin. Bütün bunların hamısını biz birgə mübarizəmizlə eləmək niyyətindəyik və hesab edirəm ki, əziz həmvətənlər, bizim mübarizəmiz əlbəttə ki, bir gün nəticə verəcək.